BBC telekanalı Qarabağ Savaşına ait qısa metrajlı film ərsəyə gətirib. Dünəndən bəri ekran əsəri Azərbaycana ait sosial mediada tənqid olunur. Amma gəlin ilk öncə filmin xülasəsini şərh edək. BBC-nin təqdim etdiyi məhsul belə başlayır. Dağlıq Qarabağdakı müharibə 2 il əvvəl yekunlaşıb, amma burada əvvəlki kimi partlayışlar eşidilir, atışmalar gedir, nələrin baş verdiyini aydınlaşdırmaq üçün sərhədyanı rayonlara yollandıq. Konkretas xəbər verir ki, filmin Ermənistan çəkilişlərini Grigori Atinisyan BBC rakursunu Azərbaycan tərəfdən tutan isə Olga Ivişina olub. Qarabağ Sonsuz Müharibə adlanan qısa metrajlı film Ağdamdan başlayır. Görüntülərdə minaya düşmüş Hafiz Əzmizadənin müsahibəsinə yer verilib. 2021-ci ilin 3 martında bir ayağından dizdən aşağı hissəsini itirən Azərbaycanlı su təchizatı ilə məşğul olub. Minaya düşmə anını heç cür unuda bilmədiyini deyən Hafiz təkrar müharibəni istəmədiyini bildirib. Müsahibənin ardınca Olga Ivşina mina terrorundan bəhs edib, anama ekspertlərini danışdırıb, filmdə ermənilərin mina xəritələrinin saxtalaşdırılmasından tutmuş nə qədərinin zərərsizləşdirildiyi, neçə Azərbaycanlının mina qurbanı olduğunu qeyd olunub. Hətta ermənilərin geri çəkilərkən Azərbaycana ait məzarlıqları minaladığını vurğulayıb. Elə yaşayış məntəqələri var ki, xarabalığa çevrilib, mədəni irsin məhv edilməsi isə hər iki tərəfdən qeyd alınır. Burada Olga Böyük Tağlar kəndindəki kilsədən bəhs edir. Sonra ağır texnika ilə dağıdılan ermənin məzarlıqlarından söz açır. Qarabağ savaşından danışan Grigori Atinisyan 20 mindən çox insanın ölümü, 100 minlərlə insanın məcburi köçkün düşməsi ilə nəticələndi. Dağlıq Qarabağ və 7 rayon Ermənistanın nəzarətinə keçdi. İkinci Qarabağ savaşından danışan Olga isə 8 mindən çox insanın ölümü qeydə alınan müharibədə Azərbaycan Dağlıq Qarabağın bir hissəsi və ətraf 7 rayonun kontrolu geri qaytardı. Ardınca erməni müxbir sentyabr olaylarında Qarabağdan uzaq Ermənistan ərazisində çatışmalarda hər iki tərəfdən 280-dən çox insanın öldürüldüyünü qeyd edib. BBC telekanalı Stepanyan ailəsindən söz açıb. Ailənin başçısının nitqində erməni işğalçılıq xisləti görünürdü. 5 rayon istəyirdilər, 7 rayonu qaytardılar. Onlar sülh istəsəydilər, əmin amanlıq bərqərar olardı. Uşağa şokoladı verəndə şirin olduğu üçün yenə istəyir, amma fəsadlarını dərk eləmir. Biz onlarla dostluq edə bilmərik, çünki kilsələrimizi təhqir edirlər. Dağlıq Qarabağı Azərbaycanın bir hissəsi kimi qəbul edə bilmərik. Onlar dövlət olaraq 100 ildir ki, mövcuddurlar. Biz isə ilk xristiyan dövlət olmuşuq. Ardınca erməni jurnalist 30 il ərzində ermənilərin Azərbaycana ait çoxsaylı məscidləri dağıtdığını, hətta içində donuz saxladığını gizlətməyib. Olga Ivşina azad olunan torpaqlara qayıdan Rahilə Almuradovanın qonaq olub. Əvvəlcə isə onun məcburi köçkün həyatının çətinliklərlə danışıb. 29 ildən sonra Zəngilana qayıtmış şəhid bacısının hisslərini yer verilib. Olga Ağalı kəndinin üstün və əskik cəhətlərindən danışıb və problemlərin Azərbaycanda ictimai müzakirəyə çıxarılmadığını əlavə edib. Sonra kənd barədə Altay Göyüşovdan münasibət alınıb. Bu dialogdan ən maraqlı müxbir çıxarışı isə budur. Müharibədən sonra Qarabağda 2 hava limanı inşa edilib, amma cəmi bir kənd salınıb. Ağalı tənqidindən sonra Olga orada yaşayan Gülüşün məmnun fikirlərinə də yer verib. Qısa metrajlı filmin Ağaldan sonraki hissəsində erməni müxbiri səs yeri alıb və o Qarabağda sülh məramlarının mühafizə etdiyi 100 min erməninin yaşadığını diqqətə çatdırıb. Qarabağ ermənilərinin statusu ilə bağlı qeyri-müəyyənlik, yəni tərəflərin razılığa gələ bilməməsi sülh sazişinin imzalanmasını gecikdirir. Ardınca BBC dueti Ermənistandakı etirazlara toxunub. Etirazlar fonunda jurnalistlər iki erməni fəalının müsahibələrinə yer verib. Onlardan biri RP Berkaryandır. Onun fikrincə iki xalqın dostluğu mümkün deyil, amma müharibələrin davamlı olması da yaxşı heç nə vəd etmir. Avetik Çalabyanın fikrincə isə sülh gündəmi belədir. Məğlub və qalib arasında sülh olmur.
Belə ki, təklif olunan sülh Ermənistan üçün Qarabağın itirilməsi, oradakı ermənilərin isə Ermənistana köçməsidir. Salabiyan düşünür ki, Qarabağın Azərbaycanın tərkibinə keçidi gələcəkdə yeni savaşların olma ehtimalını artırır. Altay Göyüşovla RP Bekaryanın fikirlərindəki bənzər elementi isə müharibənin hər iki tərəfdən yeni itkilər, təzə məzarlıqların inşasıdır. Olga İfşina sadalanan mövqelərdən sonra Zəncilanda şəhid olan Xudayar Yusifzadənin anası ilə reportaj edib. Duyğusal notlar, Xudayarın səsinə yer verilən hissədən jurnalistin çıxarışı şəhid anasının son dediyidir. Belə ki, nə vaxtsa evinizə erməni dəvət edərsinizmi sualına Xudayarın anası bir mənalı surətdə yox deyib. BBC əməkdaşları müharibədə ölən Jora Sakyanın da ailəsinə baş çəkib. Məqsəd hər iki tərəfdəki acının barışığa mani olduğunu göstərməkdir. Qazi intiharları barədə informasiya, müharibə veteranının müsahibəsində vacib mesajlar vardı. Sonda 30 ildir ki, savaşın Qarabağdan çıxmadığı, insanların ev, həyat və sağlamlıqlarını itirdiyini deyən Olga və Grigori sülh sazişinin hələ də imzalanmadığını xüsusi vurğulayırlar. Heç imzalanan sənədin də Qarabağa sülh gətirəcəyinə zəmanətin olmadığını deməklə isə qısa metrajlı filmin adını Qarabağ Sonsuz Müharibə təsdiqləyiblər. İndi isə şərh edək. Əvvəlcə onu deyim ki, BBC-nin filmi çox keyfiyyətli və təsirli hazırlanıb. Belə filmlərdən təsirlənməyimizin əsas səbəbi Azərbaycan kinosundakı boşluqdur. İkinci Qarabağ savaşı barədə film lentə alınmayıb. BBC-yə qayıtsaq, adı çəkilən media qurumunun Qarabağ barədə filmi iki müxbirə tapşırılıb və onların heç biri azərbaycanlı deyil. Peşəkar görünməyə çalışan BBC-nin neytrallığı qorumaq üçün erməni repertioru başqa millətdən olan əməkdaşla əvəzləyə bilərdi. Azərbaycanlıları qıcıqlandıran iki əsas məqam. 1. Erməni müsahiblərinin də, jurnalistlərin də Qarabağ İqtisadi rayonunu Dağlıq Qarabağ adlandırması. 2. Erməninin Azərbaycanın 100 illik tarixə sahib olması kimi sərsəmliyinə yer verilməsi. Filmdə hər iki tərəfin mövqeyinə neytral yanaşıldığı üçün belə amillərdə sərbəstlik verilə bilər. Amma BBC-nin Rusun əməkdaşlarının Dağlıq Qarabağın olaraq təkrarlanması Kremlin mövqeyidir. Bakı buna Müdafiə Nazirliyi Ekomiting səviyyəsində etiraz etsə də Moskva yenə də öz bildiyini edir. Bu isə müəyyən qüvvələrin Azərbaycanın yaratdığı reallıqlarla barışmamağından qaynaqlanır. 100 illik tarix atmacası hibrid ermənilərin özlərinə dəyər qazanmaq cəhdidir. Halbuki, bütün dünya Ermənistanın Azərbaycan ərazisində yaradıldığını bilir. Batumi sazişi ilə İravanın onlara paytaxt verilməsi, SSRİ dövründə Göyçə və Zəngəzurun da daşnaqlara birləşdirilməsi, Azərbaycanın tərkibində Dağlıq Qarabağ Muxtar vilayətinin yaradılması prosesi hamıya bəllidir. Filmdə mina terroru tənqid olunur. Elə yaşayış məntəqələri var ki, xarabalığa çevrilib, mədəni irsin məhv edilməsi isə hər iki tərəfdən qeyd alınır. Qarabağdaşı bütün tarixi və mədəni irs Azərbaycana aiddir. 30 il ərzində inşa olunanlar isə separatçı rejim kimi qondarmadır. 20 mindən çox insanın ölümü, 100 minlərlə insanın məcburi köçkün düşməsi ilə nəticələndi. Dağlıq Qarabağ və 7 rayon Ermənistanın nəzarətinə keçdi. Burada erməni müxbir Ermənistan işğalı ifadəsindən yayınıb. 8 mindən çox insanın ölümü ilə qeydə alınan müharibədə Azərbaycan Dağlıq Qarabağın bir hissəsi və ətraf 7 rayona kontrolu geri qaytardı. Burada isə Olga Azərbaycan torpaqlarını işğaldan azad etdi reallığından qaçıb. Sentyabr olaylarında təhrif var. Həmin hissədən erməni Stepanyanın intervüsündən müəyyən nüanslar. 5 rayon istəyirdilər, 7 rayonu qaytardılar. Əvvəla, bu müsahibədə jurnalistin sualdan quru çıxacağı normaldır, çünki onlar hamının mövqeyini duyurmalıdırlar. Ona görə də burada sırf Stepanyana cavab vermək lazımdır ki, gəmiyə minib gəmiçi ilə dalaşmasın. Biz onlarla dostluq edə bilmərik, çünki kilsələrimizi təhqir edirlər. Azərbaycan olaraq 2-ci Qarabağ savaşından əvvəl də tolerant ölkə kimi tanınmışıq. Kilsələrə qaz vermək, Bakıdakı erməni kilsəsinin sökülməməsi kimi faktları göstərmək olar.
Qarabağda hansısa kilsə atəşə məruz qalıbsa, bunda günah qanunsuz rejimin tərk silah olunmamasında onların separatçı fəaliyyətindədir. Yəni, kilsədən mövqelərimiz atəşə tutulduğu halda cavab atəşi ilə terrorçu zərərsizləşdirmək normal prosedurdur. Dağlıq Qarabağı Azərbaycanın bir hissəsi kimi qəbul edə bilmərik. Onlar dövlət olaraq 100 ildir ki mövcuddur. Biz isə ilk xristiyan dövlət olmuşuq. Hazır ki Azərbaycan Respublikasının ən qədim dövlətlərindən biri Albaniyadır. Paytaxtı Qəbələ Bərdə olan qədim dövlətimiz xristiyanlığı eramızın 57-ci ilində qəbul edib. Qarabağda indiki qədim kilsələrin 90% isə Vaçaqanın dövründə inşa edilib. Albaniyanın erməni adına çıxarılması, Çar Rusiyası işğalı və Azərbaycan torpaqlarına erməni köçürtmələr ilə start götürüb. Qədim Alban sənədlərinin Etmiyəcizində saxlanılması isə sübutlardandır. Ermənilər həmin sənədləri saxtalaşdırıb öz adlarına çıxarırlar. Bizi tariximizdən uzaqlaşdıranlar bu siyasəti indi də aparmaq cəhdlərindədir. Yoxsa qədim dövlətlərimizin hökmdar adlarını yeni doğulanlara qoyardıq. Ermənilər isə Manna dövlətimizə aid şəxsiyyətlərin adlarını da mənimsəyirlər. Qarabağda 100 min erməninin yaşaması sülh məramlı separatçı yalanıdır. Hazırda Qarabağa köçürülmüş 20-25 min erməninin maksimum 10% Qarabağ ermənisidir. Ora köçürülənlərin çoxu səfil, narkoman, fahişə, hətta həbsxanadan azadlığa buraxılan işsiz, evsiz Ermənistan sakinləridir. İşğal dövründə Qarabağda yaşanmış ermənilərin çoxu İravan yataqxanalarını Rusiya və Avropada yaşayır. Ermənistandakı etirazlarla bağlı BBC 2 fəalı danışdırıb. Qızın soyadı Bekaryan, oğlanda isə Çələbiyandır. Yəni, ermənilər ad və soyadlarını da bizdən götürüblər. Bu cür faktları gizlətmək mümkün deyil. Bütün bunlara rəğmən BBC filmi erməni minasına düşmüş Hafiz Əzimzadənin müsahibəsi ilə başlayıb və 2-ci Qarabağ müharibəsi veteranı olan Mansur Şükürovun fikirləri ilə tamamlanıb. Bu intervyülərlə baxsanız, filmin adından fərqli olaraq süjet xəttinin sülhə kökləndiyini anlayacaqsınız.